Hər birinizi salamlayıram. Hoş gördük əziz 9-cu siniflər. Deməli bu videomuz da e, 9-cu siniflər üçün 25 dekabr tarixində keçirilmiş e, olimpiada imtahanının riyaziyyat suallarından 8 dənəsinin izahını vermişdik şagirdim Günel ilə birlikdə. İndi isə e, ardını e, yenə də belə 8-10 dənə sualın indi e, vaxtı nəzərə alıb izahlarını verəcəm. Yəni bu belə deyək, bu videonu, yəni bu sınağı 3 hissədən ibarət elədim. Bir hissəsinin artıq izahlarını vermişəm, növbəti hissəsin izahları. İnşallah sabahda növbəti hissəsin izahlarını çəkib YouTube-da yerləşdirəcəm. İlkincə hər birinizə uğurlar arzuluyuram, əziz şagirdlər. Kanalı abunə olmağı unutmayın. Hər birinizə öncədən təşəkkürlər. Belə əziz şagirdlər, biz 8-də qalmışdıq. 9-cu suala baxaq. Deməli 9-cu sualda qalmışıq. Belə bir sualdır. İmtahanda 100 dənə sual var. Yarısı asan, yarısı da çətindir deyir. Bunların izahlarını verməliyəm indi. Bahaq, deməli. Deməli yarısı asandır, yarısı çətin. Asanlar 4 balla qiymətləndirilir. Çətinlər də 8 bal əlavə edilir. Yanlış cavab verdiyimiz zaman 1 bal çıxılır, çətin suallarda da 2 bal çıxılır. Boş buraxılan sual isə bal vermir. İmtahanın nəticəsi 580-dan 600-ə qədərdirsə, ədədlərindən necəsi ola bilməz? İndi baxım buna belə yanaşıram. İmtahanda belə deyək də düz sualları x ilə, səhv sualları y ilə işarə edirəm. Daha doğrusu çətin Deməli, asan sualları 4 balla, çətin sualları y ilə işarə edim. Birini x ilə, birini y ilə. O zaman e, 4 bal vermir, 4 bal verəcək də. Onda asan suallar nə olur? 4x. 4 bal yerinə yarısı. Bunu bildik. Digər yarısı da, digər yarısı da nə qədərdir deyir? E, Yarısasın, yarısı çətindir. Deməli, yarısı çətindisə Yə, yarısı çətindir. Yəni baxın, məsələ burda, məsələnin bir də şərtinə baxım. Doğru cavablandıranda asan suallar 4 bal verir, olur 4x. Düzdür? Şərtə baxın, 4x olur. Çətin suallar isə 8, çətin sualları 8 bal əlavə olunur. Çətin sualları da y ilə şərh elədik, asan sualları da x ilə şərh elədik biz. İndi iş orasıdır ki, yanlış cavab verdiyimizdə də var, asan suallardan 1 bal çıxılır. Yəni ümumi yazdığımdan bunun yarısı ə, asan sualdısa, yarısı da çətindir. Onda 50 - x-i nədir bunun? 50 - x olur da, elə deyilmi? Bunu da vurmalıyam nəyə? 1-ə. Çünki 1 bal çıxılır. Deməli mən 4x-dan, yəni yığdığım baldan bu 4x-dan çıxıram, səhv cavab versəm 50 - x-i yanlış cavab verdiyimə görə və vururam 1 bala çıxdım. üstəgəl İsə çətin suallarda y ilə işarə eləmişəm. 8 bal əlavə edilirdisə olurdu 8y -sın. İndi səhv cavab versəm 50-si yenə də 50 sual yenə də belə deyək də çətindir. Onda bu da nə olur? 50-y olacaq. 50-y-ı da nəça bal aparır? Deməli 2 bal aparır. Deməli vurmalıyam 2-yə. Ve salam. Vurdum ki bunu sadeleştirelim. 4x çıkılsın. 50 Çıkılsın 50 Bir de üstte gel x'da. Buna da bir 5x yazabilerdim. Bunda 5x Pilos Bir defa yazsam bunu üstte gel 10y çıkılsın. Ne eleyecek? 100 eleyecekti. Eləyəcək Baxın əz şagirdlər, buraları başa düşdükdə, deməli düz cavab verəndə asan suallar 4 bal idi, yarısı da çətindi. Yarısı asandır, yarısı çətin. Asan suallara da 1 bal çıxılır. Deməli yarısı 50-si qaldı da, 50-sindən x-ı çıxıram, qalır yarısı. Yəni onu da vururam 1-ə, çünki 1 balım getdi. Çətin suallarda da yenə də həmin əməliyyatı icra edirəm, bu dəfə 2-yə vururam. Bunu bu formada yazdım. Bu da həmin bu ifadədə nədən böyükdür? Əlbəttə ki, 580-dən böyükdür bərabərdir. Yəni da, hər ikisi daxildir. Onda yazıram 5x + 10y - 150 > 580. E, bu da 5x + 10y deməli böyükdür bərabərdir 6730-dan. Hər tərəfini böləcəm 5-ə. Hər tərəfini bölürəm 5-ə x + 2y bərabər 146-dan. O oldu bu formada. Bir dəfə də həmin bu ifadə burada qalsın. Bu 5x + 10y - 150 də həm də yerləşməəlidir 600-ün arasında. Onda 5x + 10y <= 750 x 5-ə bölürəm x + 2y < 150-dan. Deməli yerləşir 146 ilə 150 arasında. Yəni yerləşir burada 146 <= x + 2y < 150 aralığında. İndi bura kimi hər şey aydındır. İndi bir də nə burada diqqətli olmağa bir məqam var. Deməli biz bilirik ki x + y sayımız nə qədər idi? 100. Asan, orta, çətin. Yəni asan və çətindir. X-i burdan tapsam 100 - y. Gətirib yerinə yazıram 100 - y-u. Burda x-in yerinə yazanda nə olur? Olur ki, 146 <= x-in yerinə 100 - y qoyanda eləcə 100 ixtisar gedir + y. Yəni burda gətirib yerinə qoyuram. <= 150-dan. Hər tərəfindən 100-lə çıxsam 46 - 100 əlavə eləsəm və yaxud y ikiçikti bərabərdir 50. Deməli, burada da yerləşən ədəd 47, 48 və 49dur. Bu 3 dənəsi. Yəni ola bilməzdir də. Şərtində nə deyir? Necəsi ola bilməz? Hə, biz bunu artıq aydınlaşdırdıq. Və ə, və <laughs> baxım. Ha, hə, e, bir də e, bu aldığı mədədləri gətirib burada da yerinə qoymalıyam da. Bax, baxın, baxın. Axı burada 100 - y yazmışam. 100-dən 47 çıxsam qalar 53. Onda bir dəfə də qalar 53. Sonra 52 çıxsam 48-i bir də nə qalar 51. Həvəssalam. Deməli necəsi ola bilməz? ə e, daxil olanları götürməyəcəm çünki o hər kəsi daxil, burada hər kəsi daxil verilibdi. Deməli cavab oldu 6 dənəsi daxil ola bilməz. Çox maraqlı sualdır həqiqətən və belə də yerdim ki, bu testin içərisində ən çətin suallardan biri idi həqiqətən. 9 idi bu. Davam eləyək ondan. Ə e, hasilindən hansı vuruğu çıxartsak, yerdə qalan hasil hər hansı natural ədədin kvadratına bərabər olar. Mən bunu necə izah edəcəm, əziz şagirdlər? Siz diqqətlə belə belə baxın. Baxın, 1 bir faktorial 1-dir. 2 faktorial 1 vur 2-dir. 3 faktorial 1 vur 2 vur 3-dür. 4 faktorial 1 vur 2 vur 4-dür. Düzdür, yazdım bu formada. 1 vur 2 vur 4 yox, 1 vur 2 vur 3 vur 4. Sonra 5 faktorial 1 vur 2 vur 3 vur 4. 6 faktoriya 1 vur 2 vur 3 vur burada 5 də var 5 6 1 vur 2 vur 3 vur 4 vur 5 vur deməli 5 7 faktorialı qaldıram 6 7 nihayet bir dənə qaldı 1 2 3 4 5 6 7 və 8 mən neçəyə qədər yazdım 8 faktoriala qədər yazdım onu da niyə yazdım sizə göstərməyə çünki ə hansını çıxardanda hər hansı natural ədədin kvadratı eləyir, onu göstərmək istəyirəm. Bax, buna belə baxın. Neçə dənə yazmışam? 4 dənə yazmışam da baxın. 1! 2! 3! 4! 5 6! 7 və 8! üzərində göstərirəm. Bu hər birinə də şamil olunacaq. İndi bax bu 8! daxilində, yəni 8 dənənin daxilində Baxın bir dənə bu olmasa, baxın bir dənə bu olmasa, 4-cü olmasa, e, qalanları, yəni qalanlarının hasili hər hansı natural ədədin kvadratına bərabər olur. Yoxlayaq. Baxın yoxlayıram. E, belə deyək də 1 2 kök belə deyək də hasil 2 2. Onda biz bunları silə bilərik. Bu getdi. Sonra bu 2, bu 2 bu 2 bu 2 bunlar belə deyim də cüt sayda olduğu üçün hər hansı bir ədədin kvadratına bərabər etmiş oluruq da. Yə məsələn 2 vur 2 4 nəyin kvadratıdır? 2-nin 4 8 16 2 üstü 6 yaranır 64 8-in kvadratıdır. Yəni ona görə bu 2-ləri çıxar içərisindən çıxartdım. Bu getdi. İndi baxın bu 3-lərdən çıxardıram ə bu 3-lə bu 3 9-dur, hər hansı bir ədədin kvadratıdır. Bu da, bu da həmçinin getdi. Bir dənə burada qalan 3-dür. Baxın, bu 3-ü unutmuruq. Sonra, eee bundan işimiz yoxdur. Qaldı burada 4. Dörd. Bu 4-lə bu 4-ü də apardım. Onda bu 4-lə bu 4-ü də apara bilərəm. Sonra bu 5-lə bu 5 getdi və bu 5-lə də bu 5 getdi. 6-larımız qalıb. Bu 6- ilə bu 6 getdi. Hər hansı bir ədədin kvadratıdır, amma bu qalıb metərzi aldık. Bu 7 ilə bu 7 də getdi və getməyən bir dənə 8 qaldı. Deməli qalanlara baxaq. Qalanlar hansıdır? 3, 6 və 8-dir. İndi mən 3-ü 6-ya və 8-ə vururam. Görək hər hansı bir ədədin kvadratı eləyirmi? 3 də 6 18 * 8. Bu da nə eləyir? 8 80 60 144. Bu da nə indi 12-nin kvadratıdır. Yəni bu hasili indi vurduqda hər hansı bir böyük ədəd eləyəcək də təbii ki. Yəni bu hər hansı bir ədədin kvadratı şəklində göstərilmiş oldu əziz şagirdlər. Yəni bunu xırdalığına qədər göstərdim ki, bu formada eləyə bilərik. Belə çıxır ki, bu cüt saydır hətta 8 dənədir. Ortada duran, yəni bu 4-cü olmasa hər hansı bir ədədin kvadrat şəklində olar. Biz də də neçə dənə verib, 20 dənə verib. 20 dənə verdiyi üçün deməli 10 faktorial olmasa Deməli, bu hələ hansı belədənin kvadratına bərabər olar. Cavab oldu C variantı. Düzbucaqlı üçbucaqda daxilə çəkilmiş çevrənin radiusu 2 olarsa, e, deməli baxın, düzbucaqlı üçbucaqdır. E, daxilə çəkilmiş çevrənin radiusu. E, daxilə çəkilmiş çevrənin radiusudur. E, əziz şagirdlər, onu da qeyd edeyim ki, bunun 3-cü hissəsini inşallah yenə də şagirdim nə ilə birlikdə izah eləyəcəyəm sizlər üçün. Yaxın ki inşallah sabah izah eləyəcəm. E, belə deyək, sadəcə vaxt probleminə görə əziz şagirdlər izah eləyə bilmirəm. E, bu bir neçə gündür buraxılışa dəstək məqsədi videolar da çəkə bilmirəm. E, biraz vaxt problemi olduğu üçün inşallah yəni bunların onların 11-ci siniflərinin hətta izahlarını verəcəm. E, hər birini verəcəm, izləyə biləcəksiz şagirdlər. E, daxili çəkimi çevrənin radiusu 2-dir. Er R = 2-dir. Bu a-dır, bu b-dir, bu c-dir. Bilirik ki, r-i necə tapmaq olar? (a + b - c) / 2. Onda a + b - c 2r-dir. 2-ni də r-ə vurdum 4. E, deyilmi? E, düz yazdım da bunu. Bel. Eee, oldu bu formada. Xarici çəkimi çevrənin radiusu da böyük yerdə bilirik hipotenuzun yarısıdır. Onda c neçə eləyir? 13. 6 5'i vurdum 2. 13. Onda A üstü gel B. 4 üstü gel C. Yani 4 üstü de 13. 17. Şimdi bu çubucağın perimetri hansı ola? Birer. Hansı ola? Perimetri de A üstü gel B üstü gel C. Demek ki 17 buradadır. 13 de buradadır. Cem ne olar? 30. Perimetri 30. Geldik bir bir sual. 200 e, milli x faizli. Burada ne deyir görəsən? y faizli duz məhlui əlavə edəndə m faizi duz məhlui duz məhlui əlavə edəndə bu qədər 16 faizli bu qədər eləyəndə bu qədər alınsın. Aha. Maraqlı sualdır yenə. Deməli 200 millili x faizi 200-in x faizi nə eləyir? Təbii ki 200 vur x böl 100 də, yəni 2x duz məhlunun üzərinə bu m maddəsidir bunun ə qarışdırıram digərinin m maddəsini gəlim üzərinə y faizi 100 vur y böl 100 alındı y. Yəni 100-ün 30% nə eləyir? 100-ü 30-a vurub 100-ə bölürük. Yəni 100-ü y-a vurub 100-ə bölürük. Bu m maddədir bölünsün m məhlul. M məhlulumuzda 300 millidir. Ə, alınmalıdır vurulsun 100 alınır deyir 20 faizli. Bu biri. Ə, digər tərəfdən 100 millili x faizdir. Yəni x Ə, üstə gəl 200 millilik y i 2 y m maddədi bu m məhlulumuz yenə də 300dür. alınsın vurulsun 100 alınsın nəce faizi 16 faizli məhlul ə, 5 millilik y əhə indi buradan x y-ni tapmaq lazımdır. Oxşar toplananları islah edirik. Elə deyil az şəkildir. Bundan bunu ixtisar edirəm. Qalarü çarpaz vururam 60. Yəni 2x + y = 60. Bunla bunu ixtisar edirəm. 3x + 2y = 48. İndi, indi, indi. Deməli mənə y-də x lazımdı. Lazımdır. İki tərəf-tərəf bunu 2-yə vururam, eləsin 2x. Bunu 2-yə vururam, 4y. Bunu da 2-yə vururam, 96. İndi yuxarıdan aşağı çıxanda 2x-lar getdi. 3y = 36. y = 12. y 12-sə gətirib yerinə yazıram. 2x + 12 = 60. 2x = 48. x = 24. Şagirdlər hər hansı bir hesab səhvi eləsəm nəzərə alarsınız. İndi hesab səhvi ola bilər bəzən. İndi 500 millili y faizi duz məhlulundan y necədir? 12. 500-ün 12 faizi. 500-ün 12 faizi nə eləyir? 60 elə deyilmi? 60 en maddə. M məhlul 500. Nə qədər su buxarlandırmaq lazımdır? Çıx x. E, vurulsun 100 bərabər x faizli duz. X-dən nə çıxdı? 24. Və 24 faizli duz məhlulu alınsın. Vəssalam bu tənliyi də həll etmək lazımdır. Həll edəyək bunu da. Necə həll edək? E, 60 bölünsün 500 - x bərabərdir 124 dördə ixtisar. 6 dördə ixtisar e, 25. Formada aldım. Davam edeyim burdan eee 300 3000 - 6x = deməli 6 150 1500 elə deyilmi? 1500 hansı bir səhv etmədim inşallah. 1500 6x = 3000-5-1500 x də bərabər 1500 6-ya bölünürmü? öldürdə 25 250. Yəni 250 aldım cavabı, yəni A variantı aldım formada. 13. İnşallah düz olar. Həqiqət ədədlərdən ibarət ayın ardıcıllığı verilib, yəni bu şərt ödənilirsə A22-ni tapın deyir. Burada baxın A 2000 20-yə 1 4 demişdilər. A 2000 23-ə də 92 deyirlər. E, bu da hardasa rekurent ardıcıllıqdır. Nə demək olar? Hmm, deməli, mən e, e, e n-in yerinə 2020 yazıram. 2020 yazəndə nə baş verir? a 2022 bərabərdir 3 a 2021 + A 2020, 2020 yerinə də 4 verilib, gətirib qoydum. Yəni birinci n-ə 2020 verdim. Baxın, n-ə 2020 verdim. Bir dəfə də n-ə 2021 verəcəm indi. 21 verəndə nə olur? A 2023 bərabərdir 3 bu +4 qarışmasın burada olsun +4. E, buları verdim. E, 3 2021 2022 olacaqdı. A 2022 + 2021 e, elə 2021 A 2021 verdim. A, belə bir misal görək başımıza nə gəlir? Deməli burda nə edə bilərim başqa? Hə, 2022 yerinə qiymət var, 92 var. Baxın bunu pozuram, 92 yazıram. 92 22-lər, 21-lərdir. Əla. Yəllə 2022-lər, 21-lər. Onda A 2022-yə B1 x deyirəm. A 2021-ə B1 y deyirəm. Qarışdırmasın da bizim fikrimizi. Onda x = x - 3y = 4 yazacam. Bir də nə yazıram? 3 2022x demişəm. 3x + y = 92. Ela yaz şagirdler. Görsünüz. Mesela hazır olur artık. Bize 2022 lazımdı. Kim, daha doğrusu ne lazımdı? 2022 x lazımdı. Ona göre x'i tapaq. Ya, bu tənliyi 3'e vurabım 9 x plus 3 y beraber 3 de 2 6. 27 276. Tərəf tərəfə toplasam. bundan bu getdi. 10 x beraberdir. 280. x'e beraber 28. Cevabımız hazır. C variantı. Çox maraqlı sualdır. ABC üçbucağı 3 üç dənə bərabər yanlılı üçbucağa bölünüb. Aha, üçbucağı bölünüb. C bucağını tapın. Deməli, gördüyünüz kimi bundan bu bərabərdir. Bundan bu başqa rəngdə yazaq. Bundan bu bərabərdir. Bir də bundan bu bərabərdir. 17-dir. On Onda bura 17-dirsə on oтuracağının bir üçbucaqlar bərabərdir. Onda bura da 17-dir. Bu üçbucağın xarici bucağıdır. Xarici bucaq özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabər. Yəni 34-dür. Bura 34-dürsə, onda bura da 34-dür. Onda bura 68-dir. Özünə qonşu olmayan iki daxili bucağın cəmi 68-dirsə, onda bura da 68-dir. Bizdən C bucağını soruşur. 68 68 nə eləyir? 136 6 180-dən də çıxsam 36-nı 54 mi? Yox, 44 eləyir. Bəli, yəqin hələ səhv toplama səhv eləmədim. 44. Sonra necə baxaq, bir neçəsində də baxaq hələ ki. Çox saat vaxtımız var elə. Saat çay boyu yox, saat deyil, saldı. Bu sal çay boyu adam B-yə 4 saatda gedir. Ə, K terb-dən A-ya 1 saatda gedir. Çayda adam B-yə neçə dəqiqə gedər? Gəldər. Çox maraqlı bir sualdır yenə də. Görək burada nəyə bilərik. Daha ki, əziz şagirdlər, daha ki bu A mənzəqəsidir. Elə deyilmi? Bu da B mənzəqəsidir. Bax bu mənzəqədir. Bu da çaydır bu məntəqələr arasından çay axır. Belə deyir ki, sal adam B-yə 4 sadə gedib. Sal nədir? Taxtadır da, belə deyək, hər hansı bir taxtadır. Sal necə olur? Taxta olur da, belə taxta parçası deyək. Çay o necə hərəkət edə bilərdi? Təbii ki, bunun mühərrik deyil, çayın sürətinlə hərəkət eləyir. Onda və sal bərabər olur və çayın sürətinə Çünki çay hərəkət edətir bunu. Adam B 4 saatda gedir. Onda bunun yolu nədir? S bərabərdir 4 saatda gedir. V vur T. -di. Yəni V çayı vurulsun T-dir. T-də nədir? 4. Yəni gedilən yolumuz çayın sürətini 4-ə vururuq. Kater B-dən A-ya 1 saatda gedir. B-dən A-ya baxın. Sal adam B-yə gedirsə, demə çay adam B-yə axır. İ kater, bu katerdir. Kater çayın əksinə gedir. Fikir verin. Kater çayın əksinə gedəndə bilirik ki, katerin sürətindən çayın sürəti çıxılır. Onda olacaq nə? V kater - V çay, çayın sürəti çıxılır və 1 saatda gedir. Vurulsun 1. Bərabərdir həmin yolda eynidir də. Bərabərdir S-ə. S də nəçədir bizdə? V çay vurulsun 4. İndi bunu vurub açıram. VK ter bərabərdir 4 Vçay bu da 1 Vçay 5 Vçay. Oldu bu formada. Onda mən bu V çaya 1 A deyirəm, A deyirəm. Onda VK termiz nə olacaq? 5 dənə A. E, v kater çayda adam bəyə neçə dəqiqə? İndi çay istiqamətində. Çay istiqamətində deyirsə İndi VK-terin sürəti ilə VÇ-nin sürəti toplanacaq. Bilmirik nə qədər bir T zamanına gedir. Bərabərdir. Yenə də gedilən yol dəyişmir. VÇ-yə bərl olsun 4. İndi VK-terin yerinə A 5A, bir də 6A T bərabərdir. VÇ da A-dır. 4A. Alar getdi. T də bərabərdir 6 da 4. 6d 4 saatda. Dəqiqə deyir. Vuraq 100-ə, daha doğrusu 60-a üzr istirəm, 60-a 10. Bu elədir 40. Çox maraqlı sual. Cavab elədir B bəndə 40. Eee 16-cı suala gəlib çatdıq. Bununla yekunlaşdıracağam əziz şagirdlər. İnşallah növbətlərini də növbəti hissə izahlarını verəcəm. Maraqlı suallara oxşur. Bir-birindən fərqli olan bunu yönəcə hazırlıq. Bir dənə düşünün əziz şagirdlər. Ə e, bir dənə sualdan tanış olaq. Deməli necə deyir? Bir-birindən fərqli belə bir ədədlərdir. Hmm, x + y kubunu tapın. Ə e, gəlin belə yana aşağıda tərəf-tərəfə çıxıram bunu. x + 5 -- y - 5 Bərabərdir. O da çıxanda A minus B, A plus B olacaq. Elə deyil mi? Onda mən bunu bir dəfəyə yazıram. Y minus 3 minus 2 plus 3. A minus B, A plus B. Kvadratlar fərq. Y e, deməli, üzr istəyirəm. Bunu pozum. E, y minus 3 plus 2 minus -3, 3. Bu formada. Ə burdan 5-lər getdi, qaldı x - y = burdan da 3-lər getdi və qaldı y - x y + x - 6. Bununla bu ixtisar gedir, amma -1-i qəbul edirik. y + x - 6. Onda y + x nəyə bərabərdir? Burdan yazaq yerimiz olsun. y + x = Deməli, 0.5 elə deyilmi? Bərabərdir 5-ə. Bunu aldıq. Bu bizim birinci şərtimiz. Başqa nə araqəzə getdər? Başqa nə edəcək? Başqa nə edəcək? Bir dəfə tərəf-tərəfə çıxdım. Bir dəfə də tərəf-tərəfə toplayıram. Bir dəfə də tərəf-tərəfə toplayaq. Nə olar? X + y + 10. X + y-nin yerinə də, yəni bunları tərəf-tərəfə toplayanda 15 eləyirmi? 15 bərabərdir. E, açsam da bunları açsam görək nə olacaq açsam. y kvadratı - 6y + 9 + x kvadratı - 6x + 9. İndi bu 9 + 9 18, elə deyilmi? 18 gətirdim sola. 15-dən 18 çıxıram 15dan 18 -3 = aldım burada belə y kvadratı + x kvadratı -6-nı çıxarıram x+y qalacaq -3 = y kvadrat üstə x kvadratı - 5 dəvədə də 6 eləyir 30. Nə inədim buna? Dönünsür istəməz şəklər nəsetdim. Hə. Burada eləmişəmmiş. E, 36.5 30. E, 30 bu yüzə gəldi, bu tərəfə 27. y kvadrat plus x kvadrat 27. Bunu da müxtəsər vurma düsturuna görə açıram. y plus x-in mötərizə xarici kvadratı - 2xy. xy görə başımıza nə gəlir? 5 in kvadratı 25, 2 bərabərdir mənfi -2xy. xy da burdan nə çıxılacaqdı? E, deməli -1. Hə, indi bu da var, bu da var. E, kubu aça bilərik. Kubu da burdan açıram, kubu da burdan açıram. Kubun açılışı necədir? Üzr istəyirəm, hara daxil oldu bu? Hə, deməli, kubun açılışı, bu bilirik də, x + y a, necə açılır? x kvadratı e, + y kvadratı - xy kimi. İndi x + y-miz var is taxmışı artıq o. Neçədir? 5. 5 vurulsun. X kvadrat plus y kvadratımız neçədir? Eee, x kvadrat plus 27 dedilə. 27 idi. X kvadrat plus y kvadratımız da 27 idi. 27-dən də -1 çıxanda 28. 28 də 5-ə vuranda elədi neçə 100 140. Cavabımız oldu 140. Və salam əziz şagirdlər. Əlhamdülillah bir hesab səhv etmədiksə, ə, misalımız bu formada oldu bu formada. Cavab oldu D bəndi. Belə əziz şagirdlər, bu 17-dən sonranı inşallah növbəti izahlarda verəcəm. İnşallah şagirdim günü ilə birlikdə. Hər birinizə uğurlar arzulayıram dəyərli şagirdlər. Sağ olun.